Koronavirus infeksiyasının yayılmasının qarşısını alması məqsədilə bugündən sosial xidmət işçiləri gücləndirilmiş iş rejimində çalışırlar. Onlar yaşı 65-dən yuxarı tənha şəxslərə evlərində gündəlik sosial xidmətlər göstərirlər. Daha ətraflı əməkdaşımız Kazım Quliyevin süjetində. Prezident İlham Əliyevin göstərişinə əsasən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi bütün sosial xidmət işçiləri səfərbər edib. Hazırda Respublikada ümumilikdə 10 mindən çox tənha şəxsə evlərində sosial xidmətlər göstərilir. İndi biz də sosial xidmət işçiləri ilə birgə həmin insanlardan birinin evinə gedirik. Mən artıq heç yerə çıxmıram. Nə vaxt lazımdırsa, sosial xidmətçi gəlir və mənə xidmət göstərir. Səhər sifariş verdiyim məhsulları alıb gətirib. Bu sahədə işlər dost və asan könüllüləri, yap könüllüləri, həmçinin Təhsil Nazirliyinin 1. Tələbə Könüllü Proqramının, Gənclər Fondunun nəzdindəki Gənclərin İnkişaf və Kariyera Mərkəzinin və Səlis Birliyinin könüllüləri cəlb edilməklə yerinə yetirilir. Yaşlı adamlar üçün 65 yaşdan yuxarı vətəndaşların evdən çıxmaması üçün, bu qarantin vaxtında özlərini qoruması üçün, onlara xidmət üçün bu sosial müdafiə fondunun işçilərinin cəmaata, bu yaşlı nəslə, yaşlı adamlara köməyi həddindən artıq qiymətləndirici bir şeydir. Ən vacib bir məsələdir ki, bu adamlar həm özlərini, həm ailələrini bu bəladan qorusunlar. Sosial xidmət işçisi mənə kömək eləyir. Mən pis yeriyirəm, xadınok var məndə, kastil var məndə, mən onlarla yeriyirəm. Ayaqlarım tutmur, gəlir mənə kömək eləyir, dükana gedir, apteka gedir. Çox kömək üçün mənə, çox. Vəziyyətlə əlaqədər daha çox biz onlara xidmət göstəririk. Aptekdir, magazindir, gedib nə lazımdır alıb gətirib veririk. Öz lazımı qaydada öz xidmətimizi göstəririk onlara. Ölkəmizdə koronavirusa qarşı mübarizə tədbirlərinə dəstək çərçivəsində reallaşan Böyüklərimizi Qoruyaq sosial aksiyası da yaşlıların evdə sosial xidmətlə təminatına mühüm dəstəkdir. Aksiya çərçivəsində sosial xidmətçi və könüllərin çağırılan ünvanlara daha tez, rahat getmək və kömək göstərilməsi işlərinə operativ icra etmələri üçün 100 avtomobil və sürücü ayırmaqla onlara ödənişsiz taksi xidməti təşkil edilib. Ölkəmizdə koronavirusa qarşı mübarizə dəstək çərçivəsində daha bir sosial addım atılıb. Belə ki, İqtisadiyyat və Təhsil Nazirlikləri, İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi və Azərmaş Açıq Səhmdar Cəmiyyəti birgə əməkdaşlıq çərçivəsində ölkə daxilindəki tibb müəssisələrinə dəstək aksiyasına başlayıblar. Sosial aksiya çərçivəsində İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinə və Tibbi Ərazi Bölmələrini İdarə Etmə Birliyinə koronavirus infeksiyasına qarşı mübarizə tədbirlərinin həyata keçirilməsində köməkli göstəriləcək. Ölkə daxilindəki səhiyyə müəssisələrinə tibbi ləvazimatların və materialların vaxtında çatdırılması, habelə koronavirusla mübarizə sahəsində fəaliyyət göstərənlərə dəstək məqsədilə 100 avtomobil və sürücü ayrılıb. Sürücülər və könüllülər zəruri qoruyucu vasitələrlə təmin olunacaqlar. Kazım Quliyev, Qurban Hüseynov, Xəbərlər.